Daxili kreditlə satılan tam təmirli, gözəl bir mənzil çəkib təqdim edirəm. Həqiqətən də mənzilimiz əla. Təmir olunub, banksız, faizsiz, tək şəxsiyyət vəsiqəsi ilə satılan mənzildir daxili kreditlə. Az sayda qalıb, 2-3 mənzilimiz qalıb. Mənzillərin sayı məhdud haldadır. Deməli, 49 kvadrat yarımdır mənzilimizin ümumi sahəsi, 2 otağa düzəlmədir, zal studiya və yataq otağı. İlkin ödəniş 36 min manatdır. Aylıq ödəniş isə 995 manat 3 il müddətinə. Əmlakçının telefon nömrəsini görürsünüz, əlaqə saxlayın. Gəlin, baxın. Xırdalan şəhərində yerləşir, Prospekt yolunun kənarında. 8 mərtəbəli yeni tikilik, gözəl binadadır. Granit olan yerlər isti döşəmədir. Keyfiyyətli, bahalı təmir olunub mənzilimiz. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.